Hətta eşidibsiz o hədisi şərifi, Hazreti Musa Peygamberin necə can verməsini. Bir gün Cənab-ı Əzrail əleyhissalam istəyirəm o səkarat-ı mövtə işarə eləyəm ki, ölümün o çətin olmasını, Allah cümləmizə o anı asan eləsin inşallah. Hazreti Musa Peygamber bir peyğəmbər idi ki, peyğəmbərlər içərisində o ulul-əzm, aramızda ustadlar, müəllimlər var, tələbə yoldaşlar var, onlar bilirlər. Şəriət sahibi olan peyğəmbər idi. Tövrat, səmavi kitab Hazreti Musaya nazil olmuşdu. Bir peyğəmbər idi ki, Kəlimullah, yəni 124 min peyğəmbərin içərisində yeganə Allahla mələksiz, vasitəsiz Tur-i Sina eşidibsiz o dağ vasitəsilə danışardı. Amma belə bir peyğəmbər, 4 səmavi kitabdan birinin sahibi və özü Kəlimullah ləqəbi olan bir peyğəmbər, Cənab-ı Əzrail canını almağa gələndə möhlət istədi. Peyğəmbərdir, möhlət istədi. Cənab-ı Əzrail dedi, ya Musa, biz başqalarına xəbərsiz gələrik, amma sən Allah Rəsulusan deyə xəbər eləyərik, amma bu işdə bilirsən möhlət yoxdur. Əgər təqdir ilahidirsə, biz canımızı təslim eləməliyik. Hazreti Musa Peyğəmbər səcdəyə düşərək Allahla münacat edir, razı niyaz, möhlət alır ki, anamla və uşağımla, ailəmlə sağollaşın. Hədislərdən məlumdur, gəlir anasının görüşünə. Buradan məlum olur, atası dünyasını dəyişib, ana sağ ikən. Buyurur, ana, mən bir səfərə gedirəm, gəldim səninlə halallaşam. Adətən elimizin adətlərindən də biri budur ki, insan uzaq səfərə gedəndə doğmaları ilə, ailəsi ilə əgər alacağı, verəcəyi varsa bir vəsiyyətin də edər bu İslamın və bizə şəriyyətin tövsiyəsidir. Hazreti Musa Peyğəmbər anasına buyurdu ki, mən səfərə çıxacam, istədim səninlə halallaşam, sağollaşam. Anası buyurdu ki, ya Musa, necə bir səfər? Buyurdu ki, uzaq bir səfərə gedirəm, istəmədi anasına deyə. Çünki anadır, yəni ata-ana həmişə dua eləyər ki, oğlumun çiynində gedəm. Amma bir ata üçün çox ağır ola oğlu onun çiynində. Məzaristana üzr istəyirəm, aramızda cavan övladını itirmiş atalarımdan, bizi eşidən analarımdan. Hazreti Musa əleyhissalam deyəndə uzun səfər, uzun bir səfərə çıxıram. Buyurdu, nə səfər? Buyurdu, anacan, ahirət səfərinə. Ahirət adını eşidəndə anası başladı ağlamağa. Və anası ilə sağollaşır, gəlir ailəsi ilə, övladı ilə. Hazreti Musa əleyhissalamın yaşı çox olsa da az yaşlı övladı da var idi. Ayrılanda əlini Hazreti Musa əleyhissalamın yaxasından tutaraq, başladı ağlamağa. Hazreti Musa Peyğəmbər özündən ixtiyarsız göz yaşı axıtdı. Hatifdən səda gəldi, Musa, sən ki Peyğəmbərsən, bilirsən ölüm haqdır. Buyurur, bəli, mənim Allahım, bilirəm. Amma o körpənin ağlamağına dözə bilmədim. Həqiqətdə görərsən, insan bir yaşa qədər özü üçün yaşayar. Amma müəyyən yaşdan sonra görürsən, hər nə olsa, öncə balanı düşünər. Məsələn, özünə qıymaz, amma deyər kəş, oğlum, qızım, məsələn, öz həmyaşıdlarından, taytuşlarından geri qalmasın. Və Hazreti Musa Peyğəmbər sağollaşandan sonra, vidalaşandan sonra buyurdu ki, ey Allahın can alan mələyi, ölüm mələyi, mənim ruhumu hansı üzvümdən alacaqsan? Buyurdu ki, ya Musa, sənin ruhunu sənin dilindən alacam. Axı ruhun hansısa bir üzvdən çıxması vardır. Buyurdu ki, ya mələkəl mut, ey Allahın ölüm mələk, heç rəvadır mı? Bu dil ki, bir ömür, lə iləhə illallah demiş, Allahın təkliyini, tohidini təsdiqləmiş, sən mənim ruhumu bu dilimdən alasan. Buyurdu, ya Musa, o zaman sənin ruhunu sənin əlindən alaram. Buyurdu ki,
heç rəvadımı ki, mən bir ömür Allahın səmavi kitabı olan Tövratı bu əlimlə daşımışam. Rəvadımı ki, ruhumu mənim əlimdən alasan. Buyurur ya Musa, o zaman sənin ruhunu sənin ayağından alaram. Buyurur, ey Allahın ölüm mələyi, rəvadımı ki, bu ayaq Tur-i Sinaya Allahla söhbət eləməyə, onunla münacat eləməyə gedib. Və o zaman Həzrəti Musa Peyğəmbərə bir narıncı bir gül verir, o gülü qoxuyaraq, onun ətrini iləyərək ruhunu tapşırır. Elə ki, Həzrəti Musa Peyğəmbərin ruhu aləmi mələkuta, göylər aləminə uzalır. Mələklər Həzrəti Musa Peyğəmbərə söyləyirlər, Əssəlamu aleykə ya əhvənəl muhti minəl ənbiya. Ey Peyğəmbərlər içərisində ölümü asan şəkildə qarşılayan, yəni nə dildən rəva olundu, nə əldən, nə ayaqdan, bir narıncı gülü qoxlaması, onu iyləməsi ilə ruhunu tapşırdı. Və soruşurlar ki, Ya əhvənəl ənbiya ümovtən, keyfə vacəttəl ümovtə? Ey Peyğəmbərlər içərisində ölümü asan şəkildə qarşılayan Peyğəmbər, de görək, ölüm sənin üçün necə oldu? Ölümü sən necə hiss etdin? Necə hiss etdin? Bax Peyğəmbərin sözünə buyurur, Keşaltin, tusləxu və hiyə həyyətun. Həzrət buyurur, bir canlını şad qoyuna deyərlər. Bir qoyunu diri-diri, dərsini ki soyarlar, ha? O hansı narahatçılığı, istirabı keçirərsə, mən o narahatlığı hiss elədim. İstəyirəm, ölüm anının çətinliyinə burdan bir diqqətlə düşünək və fikirləşək ki, sən mən nə Peyğəmbər deyirəm, nə Kəlimullah deyirəm, nə Həzrəti Musaya nazil olan səmavi kitabın daşıyıcısı deyilik. Tur-i Sinada Allahla danışmırıq. Sənə mənə Cənab-ı Əzrail xəbər edib, möhlət alıb, dildən yox, əldən yox, ayaqdan yox, bir narıncı gül də verməyəcək. Və bunların hamısını bildiyimiz halda, demək, ölüm anı, o ölümün, o çətinliyin hər bir kəs dadacaq. Yəni, Allah öz Peyğəmbərindən onu kənar etməmiş ümmət üçün. Amma bəzi səbəb və vasitələr vardır ki, o anı asanlaşdırar. Və burada da onun asanlaşması üçün səbəb və vasitələrdən biri məhz mübarək Rəcəb ayının son günlərində oruc olmaqdır. Allah ölüm anımızı bizlərə asan qərar versin inşallah.